Şamaxı rayon icra hakimiyyətinin başçısının mavini Gülsə xanım, hörmətli tədbir iştirakçıları, əziz qonaqlar, sizləri Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamaxı filialının bütün kollektivi adından, şəxsən öz adından salamlayıram və sizlərə xoş gəlmişsiniz deyirəm. Bir ildən bir az az vaxt keçir ki, 2017-ci il may ayının 17-18-də hörmətli Şamaxı rayon icra hakimiyyətinin başçısı Asif Ağayevin və hörmətli rektorumuz Cəfər Cəfərovun yaxından dəstəyi, diqqət və qayğısı ilə filialımızda Beynəlxalq Həmzə Nigari Türk Dünyası və Mədəni İrsi Simpoziumu qeyd edilmişdir. Bugün də bu ali tədbirin müəllim məni yaradıcılığa ruhlandır. Humanist pedagogika üzrə oxuların davamının filialımıza keçirilməsi bizi daha da fərəhləndirir. Buna görə də hörmətli Şamaxı rayon icra hakimiyyətinin başçısı Asif müəllimə, hörmətli rektorumuz Profesör Cəfər Cəfərova bu tədbirin keçirilməsində bizə göstərdiyi etimada, dəstəyə və diqqətə görə sizlərə bir daha öz minnətdarlığımızı bildiririk və xoş gəlmişsiniz deyirik. İcazə verin, sözü verək Azərbaycan Dövlət Pedagoji Universitetinin rektoru Profesör Cəfər Cəfərova. Buyurun efendim. Bəli,
Hörmətli pedagoji oxu bu pedagoji oxuların iştirakçıları, hörmətli qonaqlar, icra hakimiyyətinin başçısının müavini Gülnisə xanım, hamınızı 20 minlik Pedagoji Universitet Kollektivi adından səmimi qəlbdən salamlayıram. Bugün biz çox önəmli bir işdən ötürü buraya toplaşmışıq. Və bəri başdan belə bir çirkinli, yağışlı bir havada bura gəldiyinizə görə, vaxt sərf elədiyinizə görə sizin hamınıza təşəkkür eləmək istəyirəm. Mən əminəm ki, siz burada keçirdiyiniz vaxta görə peşiman olmayacaqsınız. Mən əminəm ki, burada keçirdiyiniz vaxt sizin Azərbaycan məktəbinə, Azərbaycan balalarına daha yaxşı xidmət etməkdən ötürü daha güclü formada silahlandırıb və öz bilik və bacarıqlarınızın artırılmasına xidmət edən bir vasitəyə çevriləcək. Bugün burada sizin görüşünüzə çox güclü bir ekspert qrupu gəlmişdir. Onlar sizin qarşınızda çıxışlar edəcəklər və onları icazə versəniz, mən ilə bəri başdan sizlə tanışdırardım. Asad müəllim, Universitetin prorektoru, elmi işlər üzrə prorektoru, professor Ulu Novruzov, Pedagoji Universitetin Pedagoji Kollecinin direktoru, o sizin qarşınızda çıxış edəcəkdir. Humanist Pedagogika Cəncavəri, hüquq üzrə fəlsəfə doktoru. Onun çıxışı müasir pedagogikanın daşıyıcıları mövzusunda olacaqdır. Pedagoji Universitetin Pedagoji Fakültəsinin dekanı, Pedagoji İlmlər Doktoru Professor, Pedagoji və Sosial İlmlər Akademiyasının akademiki Fərruh Rüstəmov. Onun mühazirəsi, çıxışı, söhbəti Yaradıcı Ürəklərin Simfoniyası. Siz bəlkə biraz alışmadığınız mövzulardır. Adətən daha standart mövzular ortalığa qoyulur. Müəllim uşaqla yüksəl mövzusu ilə sizin qarşınızda İlxan Bəylərovlu Bəylərov çıxış edəcəkdir. Təhsil İnstitutunun psixologiya və yaş fiziologiyası şöbəsinin müdürü, psixologiya elmləri doktoru, professor, humanist pedagogika Cəncavəri. Humanist tərbiyə mədəniyyəti. Bu mövzuda Pedagoji Universitetin Filologiya Fakültəsinin dekanı, filologiya elmləri doktoru, professor Bulutxan Xəlilov çıxış edəcək sizin qarşınızda. Sonra proqramı ilə başlamış canaxıra çatdırın. Nahar fasiləsi, sonra isə ustad dərslər nəzərdə tutulur. Bu proqram təxminən bizim Pedagoji Universitetdə bir neçə dəfə keçirilmiş o standartlar əsasında tərtib olunmuşdur. Deməli, ustad dərslərinin birincisi yaradıcı direktor, yaradıcı mühit. Azərbaycan Respublikası Əməkdar Müəllimi, təhsil eksperti, humanist pedagogika Cəncavəri Asif Baxşıoğlu Cavangirov, tanıyırsınız. Bir digər çıxışımız da olacaqdır. Öyrənən və öyrənənlər, öyrədənlər, kimdir onlar? Afaq xanım, Əliyevə Bakı Humanitar Kollecinin direktor müavini, humanist pedagogika Cəncavəri. Sonra çay fasiləsi, sonra pedagoji diskusiya, nəzərdə tutulub pedagogların iştirakçıları ilə panel görüşü, sualların cavablandırılması və s. 16:30-da işi yavaş-yavaş yekunlaşdırmalıdır. Bu bizim proqram. Mövzumuz sizə məlum olduğu kimi müəllim, məni yaradıcılıqla, yaradıcılığa ruhlandır. Gördüyünüz kimi yenə deyirəm, ənənəvi bizim
pedagoji toplantılarda müzakirə elədiyimiz məsələlərdən biraz fərqli yanaşmalı. Bununla da bağlı mən ümid varam ki, biz sizlə bir yerdə çox faydalı bir vaxt keçirəcəyik. İcazənizlə mən bəzi fikirlərimi sizin diqqətinizə çatdırım. Azərbaycan təhsili hazırda çox tərəfli və intensiv islahatlar dövrünü yaşayır. Son illər ölkədə təhsilin inkişafı istiqamətində önəmli addımlar atılmışdır. Azərbaycan Respublikası Prezidentinin sərəncamları əsasında təhsilin normativ hüquqi bazası genişləndirilmiş, təkmilləşdirilmiş, maddi-texniki bazanın genişləndirilməsi üçün tədbirlər görülmüş. Bu məqsədlə müxtəlif şəhər və rayonlarda 2500 məktəb inşa edilmişdir təxminən. Fəaliyyətdə olan təhsil obyektlərində tam təmir bərpa işləri uğurla həyata keçirilmişdir. Əgər nəzərə alsaq ki, ölkədə təxminən 4500 məktəb vardır, onların, baxın, bu rəqəmlər Azərbaycanın mövcud olduğu bütün dövr ərzində olan infrastruktur işlərindən daha artıqdır. Təhsil müəssisələrində informasiya kommunikasiya texnologiyalarının bərpası nəzərə çarpacaq dərəcədə genişlənmişdir. Müəllim peşəsinə maraq artmışdır. Bunu mən burada mütləq deməliyəm. Siz hamınız müəllimlərsiniz, siz özünüz də yəqin bunu bilirsiniz. Yalnız pedaqoji universitetin timsalında onu deyə bilərəm ki, 3-4 il bundan qabaq pedaqoji universitetdə 500-dən çox bal toplamış 4 nəfər və 5 nəfər deyəsən daxil olmuşdursa, son qəbulda, 2017-18-ci il qəbulunda 286 nəfər 500-dən çox bal toplayıb müəllim peşəsində yiyələnmək istəyən abituriyyətlərimiz var. Ölkə üzrə bu ilin qəbul statistikasında Cəmil müəllim bu yaxınlar çıxışında 1000 nəfərdən artıq müəllim peşəsində yiyələnmək istəyən yalnız pedaqoji universitetə yox, pedaqoji ixtisaslar üzrə təhsil verən digər universitetlərə də deməli daxil olmuş tələbələrimiz. Bu deməli aparılan siyasətin nəticəsidir və mən çox inanıram ki, zaman-zaman görülən o işlərin nəticəsində mən müəllimdən daha yüksək bir ad tanımıram sözünü deyən Ulu Öndər Heydər Əliyevin o arzuları Çin olacaq. Həqiqətən müəllim adı Azərbaycanda indiki olduğundan daha yüksəkdə duracaq. Təhsilin üzərinə düşən çətin missiyanın layiqincə yerinə yetirilməsi, düzgün strateji yanaşma və kifayət qədər ciddi səylərdən əlavə, peşəkar təhsil verənlər ordusunun mövcudluğunu zərurət kimi ortaya qoyulması da günümüzün reallığıdır. Təhsil prosesinin şəxsiyyət yönümlü istiqamətdə köklənməsi, eləcə də məktəbin bilik, bacarıq və səriştələrlə yanaşı, təhsil alanlarda mənəvi və əxlaqi keyfiyyətlərin formalaşması missiyasının aktuallığı özünü qabarıq göstərməkdədir. Təhsil alanların istər ümumbəşəri, istərsə də milli dəyərləri, milli mənəvi dəyərlərinin qismən aşılanması müəllimlərin əlavə bacarıqlara sahib olmasını sürətləndirir və şərtləndirir. Danınmaz həqiqətdir ki, təhsil müəssisələrinin şagird və tələbələrdə əsasən akademik biliklərin formalaşdırılması istiqamətində fəaliyyətə köklənməsi təhsilin şəxsiyyət yönümlülüyünü kölgədə qoyur. Dünyanın aparıcı ölkələrində belə narahatçılıq doğuran bu mənzərə təhsil fəaliyyətinə fərqli pedaqoji yanaşmanın tətbiqi barəsində daha ciddi düşünməyə əsas verir. Bu baxımdan diqqət cəlb edən yanaşmalardan biri kimi MDB və Baltik yanı ölkələrdə populyarlıq qazanmış humanist pedagogika xüsusi yerdir. Rusiya Təhsil Akademiyasının akademiki, məşhur pedagog, psixoloji elmləri doktoru Şalva Aleksandroviç Amanaşvilinin rəhbərliyi ilə həyata keçirilən bu pedagoji hərəkat daha çox Rusiya, Ukrayna, Belarusiya, Gürcüstan, Qazaxıstan,
Latviya və Estoniyada geniş tətbiq olunur. Yeni şəraitdə dəyərlərə sahib olan yetkin şəxsiyyətin formalaşması üçün müəllimlərə xüsusi bacarıqlar təlqin edən humanist pedagogikanın əsaslarının maraqlı olan bütün təhsil verənlərə çatdırılması, habelə müxtəlif ölkələrdən olan pedagogların bu istiqamətdə təcrübə mübadiləsini təmin etmək məqsədi ilə hər il humanist pedagogika üzrə beynəlxalq oxular, yəni seminarlar təşkil olunur. Belə oxular 2001-ci ildə Moskvada başlamışdır. 16-cı oxular bu ilin, bu keçən ilin mart ayında 700 ədəd iştirakçısı olan şəraitdə Belarus Təhsil Nazirliyinin dəstəyi ilə Minsk şəhərində keçirildi. Ondan bir il əvvəl isə 15-ci oxular Grozno şəhərində keçirilmiş. 17-ci oxuları Azərbaycanda keçirilmiş. Deməli, bunun da qaydası belədir ki, həmin o işi keçirən qurum, bu Anaşvilinin Humanist Pedagogika Mərkəzi, o işin keçirilməsindən ötürü yerli şəraitin uyğun olub-olmamasını araşdırır və yalnız ondan sonra keçirməklə bağlı müraciət olarsa, qərar da qəbul edilər. Artıq üçüncü ildir ki, humanist pedagogika ideyaları Azərbaycan müəlliminə sistemli olaraq tanıtdırılır. Bu istiqamətdə ilk addım 2014-cü ilin dekabrında atıldı. Azərbaycan Respublikası Təhsil Problemləri İnstitutunun təşkilatçılığı ilə Bakıda Amanaşvilinin təhsil sistemində uşaqlara humanist şəxsiyyət kimi yanaşma mövzusunda 4 günlük müəllif seminarı təşkil olunur. Seminarın iştirakçıları humanist pedagogika ilə dərindən tanış olmaqla yanaşı, Şalva Amanaşvilinin şagirdlərlə apardığı ustad dərslərindən də faydalandılar. Görkəmli, virtuoz, yenilikçi müəllim, unikal formalı öz bilik və bacarıqlarını, təcrübələrini, uşaqlara olan dərin sevgisini iştirakçılara bölüşdürdü. Bakı şəhəri və Azərbaycanın müxtəlif regionlarından Qazax, Tovuz, Mingəçevir, Gəncə, Goranboy, Göygöl, Qazax, Qax, Qusar, İsmail, Mişli, Lənkəran, Astara, Qobustan, Sumqayt və s. yerlərdən olan müəllimlərin, tərbiyəçilərin, məktəb rəhbərlərinin və digər seminar iştirakçılarının rəyinə əsasən onların iş təcrübəsindən asılı olmayaraq seminar Amanaşvilinin seminar treningi onların baxışlarında, hətta şəxsi peşəsi haqqında olan təsəvvürlərində köklü dəyişiklər etmişdir. Seminardan sonra Təhsil Nazirliyi, Təhsil Problemləri İnstitutu və Təhsil İşçilərinin Azad Həmkarlar İttifaqı Respublika Komitəsi ilə birlikdə mənəvi, əxlaqi dəyərlər, harmonik şəxsiyyətin formalaşmasının əsasları mövzusunda birinci beynəlxalq elmi konferans keçirilir. Konferansda təhsil sahəsində tədqiqatları ilə məşhur olan Gürcüstan, Qazaxıstan, Rusiya, Latviya mütəxəssisləri, eləcə də Milli Məclisin deputatları, dövlət qeyri dövlət təşkilatlarının nümayəndələri, orta və ali təhsil müəssisələrinin müəllimləri iştirak edirdilər. Konferansın təşkilinin əsas məqsədi şəxsiyyətin formalaşması və onun mənəvi əxlaqi inkişafı, müasir tendensiyalar, qabaqcıl təcrübə, mübadiləsi və onun Azərbaycan təhsil sistemindən inteqrasiyası məsələlərinin müzakirəsi olmuş. Ötən 2 il ərzində humanist pedagogika təcrübəsinin yayılması istiqamətində bir sıra addımlar atılmış. Sülə Təhsil İnstitutu nəzdində yaradılmış humanist pedagogika mərkəzinin dəstəyi ilə mütəmadi seminarlar, treyninglər təşkil olunmuşdur. Eyni zamanda Zənci Liseyində, Sumqayıt şəhəri 11 sayılı məktəbdə humanist pedagogika laboratoriyaları yaradılmış. 2016-cı ildə Pedagoji Universitetinin nəzdində olan Dövlət Pedagoji Kollecində humanist pedagogika mərkəzi yaradılmış. Dövlət Pedagoji Universitetinin və Pedagoji Kollecinin və Respublika Humanist Pedagogika Mərkəzinin birgə təşkilatçılığı ilə universitetdə 21-25 dekabr 2016-cı il tarixində humanist pedagogika üzrə təhsildə mənəvi, əxlaqi dəyərlər, harmonik şəxsiyyətin inkişafı mövzusunda keçirilmiş ikinci beynəlxalq konferans seminar diqqətə layiqdir.
Qeydedək ki, tədbir 21-22 dekabr tarixində humanist pedagogika üzrə oxuları və 23-25 dekabr tarixində keçirilmiş beynəlxalq seminarı etiva etmişdir. Tədbirdə həmçinin Latviya, Litva, Rusiya, Qazaxıstan, Gürcüstan və s. yerlərdən olan görkəmli pedagog alimlərin təqdimatları dinlənilmişdir. Seminarın proqramını dərin fəlsəfə və psixoloji şərtləri, dərs demək sənətini, dərsdə qiymətləndirmə fəaliyyətini, uşaqların mənəvi, əxlaqi cəhətdən inkişafını, təhsil alanda yaradıcılığa və xeyirxah işlərə istiqamətləndirilən təfəkkürün inkişaf etməsini, uşağın həyatda öz seçimləri və azadlığına məsuliyyət daşıyaraq hüquqlarının qorunması məsələləri təşkil etmişdir. Beynəlxalq Humanist Pedagogika Mərkəzinin fəxri prezidenti İnşallah Manaşvili humanist pedagogika ilə bağlı Azərbaycanda keçirilən tədbirləri və müəllimlərimizin bu sahəyə marağını nəzərə alaraq növbəti humanist pedagogika üzrə 17-ci beynəlxalq okulların seminarların Bakıda keçirilməsini təklif etdi və Nazirliyin dəstəyi ilə Ailə İnsan Mədəniyyətinin Beşiyidir adlı 2018-ci ilin Novruz günlərində deməli, bu okullar uğurla həyata keçirildi. 320 nəfər kənardan qonaq gəlmişdi. Yəni, bu okullar yalnız bizdən ötürdü. Bu okullar şəbəkəyə daxil olan insanlar zaman-zaman öz aralarında bunu keçirirlər və keçirildikləri yerlərdən olan mütəxəssislər də bu okullardan faydalanırlar. Bu halda təxminən 320 nəfər bir ondan artıq ölkədən Azərbaycana qonaq gəlmişdi və mən sizə deyim ki, həm 16-cı il dekabrda keçirilən, həm dediyimə görə ondan qabaq ki, həm də ki, bu okullar bir pedagoji bayrama çevrilmiş. Orada iştirak edən müəllimlərin, mütəxəssislərin təəssüratları bundan ibarətdir ki, biz elə bir ki, bir başqa bir dünyaya yeni bir dünya kəşf elədik. Özümüzün peşəmizlə bağlı, öz gördüyümüz və görəcəyimiz işlərlə bağlı. O konferansın proqramı barədə mən istəsəniz bir qısa sizə məlumat verib, sonra digər işin. Əvvəla, istəyirsinizsə maraq üçün bundan qabaq bu 17 dənə keçirilibdir. Onların bəzilərinin adını sizə sadalayım. Bunlar internetdə də vardı, pedagogika mərkəzinin, Humanist Pedagogika Mərkəzinin saytində də tapa bilərsiniz. Ancaq, bax, 2002-ci ildə Rusya, danışıq dili Rusya deyən, Humanная педагогика, духовность образовательных пространств. Bax, bu biri. Sonra, Улыбка моя, где ты? Ümumi, deməli, seminarın adıdır. Növbətisi, Почему не прожить нам жизнь героями духа? Növbəti, Без сердца что поймем? Yəni, ürəksiz nəyə tapa bilərik ki? Спешите, дети, будем учиться летать. Uşağı öyrənməyə gedir, ya uşağı. Истина школы. Ya, чаша ребенка сияет за родыш зерна культуры. Истинное воспитание ребенка в воспитании самих себя. Чтобы дарить ребенку искорку знаний, учителю надо впитать море света. Vesaire, vesaire, vesaire. Yani ben eminim ki burada iştirak edenler bu meseleler var idi, umum məlumata malikler. Ancak ki işin içerisine daxil olmaqdan ötürü düşündüm ki, məsələn, bu proqramı, bu olan işlərdə sadalamağın yeri var. Bizim Bakıda keçirilən sonuncu bu Novruz günlərini biz işləmişik. Proqramı da buradadır. Əgər sizin marağınız olarsa, söhbət əsnasında, indi bura bir işçi qaydada iş aparılacaq, biz bu məsələlər barəsində də ətraflı söhbət edə bilərik. Əgər biz öz nəzərlərimizi keçmişə yönəltsək, onda görərik ki, çox əsrlik inkişaf yolu keçmiş cəmiyyət təhsilinin inkişafı müxtəlif mərhələlərindən keçir. Pedagogikanın humanist yol keçdiyi, təfəkkürün inkişafa şərait yaradıldığı,
Alicənab şəxsiyyət formalaşdırmaq məqsədini güdən təhsil müəssisələrində milli mədəniyyətləri yaradan dahilər yetişmişdir. Humanist pedagogika tərəfdarlarının hərəkatında müxtəlif millətlər, müxtəlif dini və fəlsəfi görüşlərə sahib olan insanlar iştirak edirlər. Lakin onların hamısını xeyirxahlığa, uşağa və öz gücünə inan birləşdirir. Bu hərəkatın lideri kimi Şal və Amanaşvilinin təcrübəsi təəccüb doğurur. Onun görüşləri, yanaşmaları və üsulları, metodikası, mənəviyyət əsasında bir-biri ilə əlaqədardır. Bizim fərqli olduğumuz fikri bu toplantılarda, seminarlarda ortadan qaldır. Biz mənəvi dəyərlər əsasında birləşmişik. Şalva Amanaşvilinin dərsləri qeyri-adi, orijinal, yaradıcı və humanist xarakterdir. Ən əsası onun dərslərindəki ustalıq humanist pedagogika fəlsəfəsini praktikaya çevirir. Mənəvi bilik və təcrübə olmadan metodikalar cansızdır. Şalva Amanaşvili aktiv yaradıcılıq fəaliyyəti ilə məşğuldur. Rusiya və NDB ölkələrinin, Baltikan ölkələrinin, Ukraynanın müəllimləri ilə birlikdə seminar və master dərslər keçirir. Bu adam 90-a yaxın, yaş 90-a yaxınlaşıb, ancaq ki, inandırıram sizi burada yerləşənlər hamısından bəlkə qövrək. 4 saat o master dərslər dediyimiz o dərslərdən dalbadal, yəni dayanmadan dedi və yorulmadı. Soruşanda səbəbini deyir uşağa gələn sevgidən. Doğan bir işdir. Öz sənətinə olan sevgidən doğan bir enerjidir gəlir. O tələbə və aspirantlarla işləyir. Müxtəlif ölkələrdə laboratoriya mərkəzlər və s. qurur, rəhbərlik edir. Bu, böyük emosional və fiziki yükə baxmayaraq, o insanlara qarşı çox diqqətli və xoşməramlıdır. Heç kəs onu hissli və çobud görməyə. Çox gərginlik rejimində bu adam bir dəfə deyəsən üzünü turşu da, kiməsə belə çobud sözlü. O, özünün pedagoji fəlsəfəsinin əsas sütunlarından olan yaradıcı dözümü təcəssüm etdir. Biz inanırıq ki, dünyanın gələcəyi böyük humanizm dahiləri, pedagoglar tərəfindən miras qoyulmuş böyük humanizm ideyalarına əsaslanacaq. Bu beynəlxalq konferans seminarının nəticəsi olaraq Pedagoji Universitetin və onun filiallarında humanist pedagogika təcrübəsi ilə bağlı seminarlar, treninglər təşkil olunmuş və olunmaqdadır. Düşünürük ki, bu istiqamətdə görülən işlər öz müsbət nəticəsini verəcəkdir. Burada başladığımız bu iş başlanğıcdır. Regionlara belə çapda çıxmaq istiqamətində. Bu işin yalnız bir mərhələsidir. Bu işi təşkil edə biləcək insanlar, burada əsasən məktəb direktorları, metodistlər, müəllimlər toplaşıblar. Ancaq bunun ardınca, əgər biz sizlərlə bir yerdə bu işin geniş yayılmasını düşünürüksə, mən əminəm ki, siz də bu qənaətə gələcəksiniz və qənaətdəsiniz. O zaman biz bu işlərin təşkili ilə bağlı daha dərinə getməliyik. Müəllimlərimizə daha fokuslu şəkildə müəllimlərimizlə işləməliyik. Bundan ötürü, əgər hansısa məktəbdə, yəni rayonda bu istiqamətli bir düşüncə olarsa, bizə müraciət oluna bilər. Bu işin biliciləri çox da böyük olmayan, biz əminik ki, bu yayılacaq, geniş, çoxalacaq və s. onların iştirakı ilə ayrı-ayrılıqda bu tipli toplantılar keçirilə bilər, ustad dərslər verilə bilər və s. Mən burada zamanı çox almayayım, ancaq ki, burada çoxlu mənim qeydlərim vardır. Yalnız bir Amanaşvilinin qəzetə bir demək müsahibəsi olmuşdu. Onun axırında belə bir şey deyir. Baxın, 3 deyir nəsiyyətim var. Bu, keçən il 31 dekabr 2016-cı ildə Azərbaycan Müəllimi qəzetində çıxıbdı. Maraqlananlar araşdırıb baxa bilər. 3 nəsiyyətim var. Onları